ton aylar ərzində Ermənistan-Azərbaycan post münaqişə kontekstində gedən danışıqların müxtəlif trekləri üzrə kifayət qədər intensiv işlər gedir, danışıqlar gedir. Cənab Prezident bu müddət ərzində bir neçə dəfə Ermənistan lideri ilə görüşüb, müxtəlif beynəlxalq müstəvilərdə belə görüşlərin yaxın zamanlarda davam etməsi gözlənilir. Xarici işlər nazirlər arasında danışıqlar gedir. O cümlədən bilirsiniz ki, baş nazirlərinin müavinləri səviyyəsində kommunikasiyaların açılması, delimitasiya prosesi kontekstində də formatlar mövcuddur və o istiqamətdə də yaxın zamanlarda görüşlərin keçirməsi planlaşdırılır.